ABŞ Senatının Ermənilərin Müdafiə Aktı ilə bağlı Milli Məclisdə komissiya yaradıldı. Məsələ ilə bağlı komissiya bəyanat hazırlayıb. Bəyanatı millət vəkili Kamilə Əliyeva oxudu. Amerika Birləşmiş Ştatlarının Senatının 2023-cü il Ermənilərin Müdafiə Aktı ilə əlaqədar Azərbaycan Respublikası Milli Məclisinin bəyanatı. Azərbaycan Respublikasının Milli Məclisi bu il noyabrın 15-də ABŞ Senatının 2023-cü il Ermənilərin Müdafiə Aktı qəbul etməsinə qəti etirazını bildirir və ölkəmizi hədəf alan bu hərəkəti şiddətlə qınayır. Bununla birlikdə Milli Məclis həmin gün ABŞ Nümayəndələr Palatasının Xarici İşlər Komitəsinin Avropa üzrə Alt Komitəsində keçirilmiş dinləmələri, orada ölkəmiz əleyhinə səslənən çıxışları, ümumiyyətlə son dövrdə ABŞ dövləti rəsmilərinin Azərbaycana qarşı ifadə etdikləri qərəzli fikirləri iki ölkə arasında strateji münasibətlərə ciddi zərbə kimi qiymətləndirir. Sözü gedən aktın qəbul edilməsi və Azərbaycana qarşı irəli sürülən əsassız ittihamlar regionda sülh və sabitlik yaradılması səylərində ciddi maneçilik törədir. Biden administrasiyasının təhriki ilə anti-Azərbaycan, korrupsiyacı, islamofob senatorların saxta məlumatları əsasında ABŞ senatının qəbul etdiyi akt ikili standartların və seleksiv yanaşmanın növbəti bariz nümunəsidir. Absurd teatr səhnəsini xatırladan dinləmələr isə ABŞ-ın riyakar siyasətinin yeni bir təzahürüdür. Ermənistanın Azərbaycana qarşı işğalının genişləndiyi 1992-ci ildə Qarabağda Xocalı soyqırımı ilə yanaşı Şuşa rayonunun Malıbəyli, Aşağı Quşçular və Yuxarı Quşçular kəndlərində, Xocavənd rayonunun Qaradağlı kəndində, Kəlbəcər rayonunun Ağdaban, Ballıqaya kəndlərində Azərbaycanlı əhaliyə qarşı kütləvi qırğın aktları törədilərkən, Şuşa və Laçında etnik təmizləmə aparlarkən, ABŞ tərəfi BMT Təhlükəsizlik Şurasının daimi üzvü kimi Azərbaycan xalqına qarşı qətliamların qarşısını almağa səy göstərmək əvəzinə bu ölkənin qanunvericilik orqanı erməni təbliğatının təsiri altında Azadlığa Dəstək Aktı adlanan qanuna 907-ci düzəlişi qəbul etmişdi. Bununla da ABŞ hökumətinin Azərbaycana maliyyə yardımı göstərməsi qadağan olunmuşdu. Keçmiş SSR respublikaları arasında Azərbaycan yeganə ölkə idi ki, onun əleyhinə bu cür qərar qəbul edilmişdi. Nəticə itibarilə ABŞ-ın təcavüzkar Ermənistana verdiyi maliyyə dəstəyi Azərbaycan torpaqlarının işğalına kömək göstərmişdi. Məlum olduğu kimi BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi 822, 853, 874 və 884 nömrəli qətnamələrdə, eləcə də BMT Baş Məclisinin 2008-ci ildə qəbul etdiyi 62/243 nömrəli qətnamədə Azərbaycan Respublikasının suverenliyi, ərazi bütövlüyü və sərhədlərinin toxunulmazlığı bir mənalı şəkildə təsdiqlənmiş və Ermənistan silahlı qüvvələrinin işğal etdikləri Azərbaycan ərazilərindən dərhal və qeyd şərtsiz çıxarılması tələb edilmişdi. Lakin Amerika Birləşmiş Ştatları özünün də lehinə səs verdiyi bu sənədlərin Ermənistan tərəfindən yerinə yetirilməsi üçün heç bir tədbir görməmiş və bu ölkəyə qarşı hər hansı sanksiya tətbiq etməmişdi. Əksinə, ABŞ Azərbaycanın işğal edilmiş ərazisində Ermənistan tərəfindən yaradılmış qanunsuz separatçı rejimi dəstəkləmiş, ona maliyyə yardımı göstərmiş, rejim nümayəndələrinin ABŞ-a müntəzəm səyahətlərini və ABŞ rəsmiləri ilə görüşlərini təşkil etmişdi. ABŞ-ın bu cür birtərəfli addımları onun uğursuz vasitəçiliyini və Azərbaycan ictimaiyyəti arasında nüfuzunu itirməsi ilə nəticələnmişdi. Beynəlxalq səviyyədə tanınmış Azərbaycan ərazilərinin 20%-nin 30 ilə yaxın davam edən işğalının doğurduğu ağrı acıya, etnik təmizləməyə, Xocalı soyqırımına və digər qətliamlara, 1 milyondan artıq qaçqın və məcburi köçkünün taleyinə, şəhər və kəndlərin yerlə yeksan edilməsinə,
tarixi, mədəni və dini abidələrin dağıdılmasına etinasızlıq göstərən ABŞ tərəfi 2020-ci ilin 44 günlük vətən müharibəsindən sonra təcavüzkar Ermənistana beynəlxalq hüquqa uyğun davranması ilə bağlı heç vaxt çağırış etmədiyi üçün də məsuliyyət daşıyır. Digər tərəfdən ABŞ Senatı Azərbaycan ərazisində qalmaqda davam edən Ermənistan Respublikası Silahlı Qüvvələrinin birləşmələrinə və qanunsuz erməni dəstələrinə qarşı həyata keçirilmiş antiterror tədbirlərindən sonra belə bir aktı qəbul etməklə revanşist qüvvələrə açıq dəstək verir. Azadlığa dəstək aktına 907-ci düzəlişin tədbiqinin dayandırılmasını ləğv etməklə ABŞ tərəfi Azərbaycana qarşı 1992-ci ildə yol verdiyi tarixi səhvi təəssüf ki, yenidən təkrarlayır. Halbuki 2001-ci il 11 sentyabr hücumlarından sonra Azərbaycan ABŞ-ın terrora qarşı mübarizə səylərini dəstəklədiyi zaman 907-ci düzəlişin icrasının müvəqqəti dayandırılması qərarını verən də ABŞ olmuşdu. Məhz Azərbaycan hava məkanı marşrutlarını və logistika imkanlarını şimal paylayıcı şəbəkəsini açmaqla ABŞ tərəfinə yardım əlini uzatmışdı. Əfqanistanda terrorizmə qarşı ABŞ ilə çiyin-çiyinə mübarizə aparan ilk dövlətlərdən biri də Azərbaycan olmuşdu. Eyni zamanda Azərbaycan Əfqanistanı tərk edən sonuncu tərəfdaş ölkə idi. Qondarma Dağlı Qarabağ Respublikası özünü buraxdığını elan etdikdən sonra Amerikanın onu müdafiə etməsi siyasi riyakarlıq olub, regionda vəziyyətin yenidən gərginləşməsinə xidmət edir. Sözdə Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini tanıyan ABŞ tərəfi məhz ölkəmiz ərazi bütövlüyünü və suverenliyini tam bərpa etdikdən sonra Azərbaycana qarşı qeyri-dost addımlarını intensivləşdirməklə ikiyüzlü siyasət yeritdiyini ortaya qoymuşdu. Azərbaycan Respublikası Qarabağ bölgəsində yaşayan erməni sakinlərin Azərbaycan cəmiyyətinə dayanıqlı reinteqrasiyasının təmin edilməsi və Azərbaycan dövlətinin himayəsindən istifadə etmələrinə imkan yaradılması məqsədi ilə bölgədə sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli istiqamətində kompleks tədbirlər həyata keçirir. BMT-nin, Beynəlxalq Qırmızı Xaç Komitəsinin, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının və digər beynəlxalq təşkilatların rəylərinə tamamilə zid olaraq, bölgədən könüllü getmiş erməni sakinlərin ərazidən zorla köşkün salındığının iddia edilməsi beynəlxalq ictimaiyyəti çaşdırmaq məqsədi daşıyır. Amerikanın son illərdə həyata keçirdiyi xarici siyasət, xüsusən Əfqanistan və yaxın şərt siyasəti tamamilə iflasa uğramışdı. ABŞ-ın Əfqanistanda apardığı 20 illik qanlı müharibədən sonra məsuliyyəti digərlərinin üzərinə ataraq ölkəni hər kimərçilik içərisində qoyub tərk etməsinin, Əfqanistanın narkotik bitkilər plantasiyasına çevirməsinin ağır nəticələrini aradan qaldırmaq üçün hələ uzun müddət lazım gələcəkdir. 2003-cü ildə İraqın işğalı nəticəsində milyonlarca İraqlı doğma yurdlarından didərgin düşmüş, yüz minlərcə insan həlak olmuşdu. Dünyanın müxtəlif regionlarında təşkil etdiyi rəngli inqilablar nəticəsində baş verən faciələrə görə ABŞ hələ də cavab verməmişdi. ABŞ-ın hakimiyyət orqanlarında, o cümlədən Konqresində köç salmış İslamofob qüvvələrin güclənməsi nəticəsində müxtəlif təşkilatlar, xüsusən USAID Humanitar Yardım çətiri altında cəsus şəbəkəsi yaradaraq müstəqil siyasət yeridən ölkələrdə rəngli inqilablar və dövlət çevrilişləri etməyə cəhd göstərməklə ölkələrin daxili işlərinə kobud müdaxilə edirlər. ABŞ-ın Türkiyədə dövlət çevrilişinə dəstək verməsi, çevriliş cəhdində əsas rol oynayan FETÖ və onun kimi terrorçu təşkilatları himayə edərək özünün əlaltı rejimini yaratmağa səy göstərməsi məlum faktdır. Bugün İsrail-Fələstin münaqişəsinin alovlanmasında əsas məsuliyyət də məhz ABŞ-ın üzərinə düşür. Azərbaycan öz milli maraqlarına uyğun olaraq
region ölkələri ilə nəqliyyat dəhlizlərini özü formalaşdırır və bu baxımdan Azərbaycan-İran nəqliyyat dəhlizi Azərbaycanın suveren seçimidir. Region ölkəsi olmayan ABŞ öz addımları və bəyanatları ilə bölgə ölkələrinin nəqliyyat təhlükəsizliyini təmin etmək səylərinə zərbə vurur. ABŞ tərəfinə yaxşı məlumdur ki, Ermənistanın 2020-ci il tarixli üçtərəfli bəyanatın 9-cu bəndindən irəli gələn öhdəliklərini yerinə yetirməməsi Azərbaycanı alternativ yolların tikintisi ilə bağlı qərar qəbul etməyə sövq etmişdi. Qonşu dövlətlərlə kommunikasiya xətlərinin çəkilməsi qaydasının razılaşdırılması, o cümlədən Naxçıvan Muxtar Respublikasına marşrutla bağlı İranla müqavilə bağlanması Azərbaycanın suveren hüququdur. Azərbaycan Respublikasının Milli Məclisi bir daha bəyan edir ki, Azərbaycan həmişə beynəlxalq hüququn norma və prinsipləri əsasında beynəlxalq öhdəliklərinə uyğun hərəkət edərək öz milli maraqlarına zid olan bütün mənfi addımları qətiyyətlə və adekvat şəkildə cavablandıracaqdır. Müzakirələrdən sonra bəyanat səs verməyə çıxarılaraq qəbul edildi.